Xankəndindəki Qarabağ Universitetində tədris olunacaq ixtisaslar açıqlanıb. Oxazın məlumatına görə bunu Elm və Təhsil Naziri Emin Əmrullayev media üçün keçirdiyi bir fikirdə bildirib. Onun sözlərinə görə universitetdə birinci mərhələdə 4 fakültənin olması planlaşdırılır. Bunlar müəllimlik, informasiya texnologiyaları, beynəlxalq ticaret və logistika, beynəlxalq münasibətlər fakültəsidir. Növbəti mərhələlərdə ixtisas seçiminin artırılması nəzərdə tutulur. Nazir əlavə edib ki, planlardan biri elmi tədqiqat fəaliyyətinin Qarabağ Universitetində təşkil edilməsidir.